Ters bucağda hoş gördük əziz tamaşaçılar. Əsası 1528-ci ildə Türk hökumdarı Babur Şah tərəfindən qoyulmuş Hindistandakı məşhur Babur məscidi düz 325 il sonra 1853-cü ildə iki fərqli dindən olan insanların qarşı durma yerinə çevrildi. Və həmin qarşı durma sonraki illərdə də davam edərək günümüzə qədər gəlməkdədir. Sual oluna bilər ki, bunun bizim bugünkü söhbətimizə nə dəxli var? Dəxli var və sonda bu suala cavab verəcəyik. İndi isə ABŞ Beynəlxalq Din Azadlığı Komissiyasının bugünlərdə açıqladığı bir hesabatından danışacağıq. Dünyada din azadlığı iddiası ilə pərdələnmiş hesabat başdan ayağa qərəz və böhtanla doludur. Kuzey və Güney Amerika ölkələrindən yalnız ABŞ'ın ənənəvi düşməni olan Venezuela, Kuba, həmçinin Fransız Qviyanasının yer aldığı hesabatda bütün Qərbi Avropa ölkələrinə birlikdə cəmi 2 səhifə ayrılıb. Müqayisə üçün deyim ki, təkcə Azərbaycana 10 səhifə həsr edilib. ABŞ və Avropada müsəlmanların məruz qaldığı ayrı-seçkilik siyasətindən, məscidin həyətinə kəsilmiş donuz başı atılmasından, Quranın yandırılmasından, İslam Peyğəmbərinin təhqir olunmasından bir kəlmə belə bəhs olunmur. Hesabatda ABŞ'ın ölkəmizdəki səfirliyinə, daxili işlərimizə qarışmaqla bağlı açıq çağırış var. Bunun üçün növbəti avantüraya əl atılıb. Siyasi məhbus kampaniyasından bir şey alınmadığını görən qərblər indi də dini məhbus oyununu dövrəyə daxil etmək istəyirlər. ABŞ'ın Azərbaycandakı səfirliyinin ölkədəki insan haqları qurumları ilə fəal əlaqələrini təmin etməklə hakimiyyətə təzyiq göstərilsi və hər bir dini məhbusun öz ailəsi ilə, insan haqları müşahidəçiləri ilə yaxın əlaqələrinə nail olunsun, onların uyğun tibbi və hüquqi yardımla təminatına şərait yaradılsın. Hesabatda Azərbaycanın iç işlərinə müdaxilə üçün başqa çağırışlar da yer alır. Örnək üçün, ABŞ hökuməti din sahəsində fəaliyyəti dəstəkləmək üçün qrant ayırmağa çağırılır və bu işin Rəngli İnqilablar Generatoru Milli Demokratiya Fondu tərəfindən edilməsi istənilir. Üstəlik, ABŞ Yayım Şurasının da işə cəlb edilməsi ilə özəlliklə Azərbaycan dilində radio, televiziya və internet üzərindən din yönümlü dırnaqarası marifləndirmə proqramlarının artırılması istənilir. Özdə bunun ABŞ-ın xarici siyasətinin bir hissəsi kimi edilməsi təklif olunur. Ümumilikdə isə hesabat sanki Azərbaycanda məzhəb qarşı durması üçün bir baza rolunu oynayır. Hesabatı oxuduqca insanda elə təəssürat yaranır ki, Azərbaycanda məzhəblər arasında az qala müharibə həddinə çatmış qarşı durma var və elə Azərbaycanın Əfqanistanla eyni sırada göstərilməsi də bundan qaynaqlanır. 10 illərdir məzhəb savaşı içində olan, qanın su yerinə axdığı Əfqanistanla Azərbaycanı bir sıraya qoyur bu ABŞ komissiyası. Bütün bunlar bir yana, niyə din sahəsində həqiqi mənada ciddi problemləri olan ABŞ-dakı durumdan bəhs edilmir? Ümumiyyətlə isə, ABŞ-ın özündə nəinki tolerantlıq ciddi sual altındadır, din adamlarına qarşı hücumlar, onların öldürülməsi belə adi hal alıb. Örnək üçün, elə bu ilin iyununda Arizona ştatında birbaşa kilsədə 28 yaşlı keşiş Kenneth Walker öldürülmüş, 56 yaşlı keşiş Joseph Terra isə yaralı qurtulmuşdur. Getdikcə yerli hakimiyyət orqanları öz səlahiyyətlərindən istifadə edərək, inanclı icmaların öz dini vacibatlarını icra etmək üçün əmlakdan istifadəsini daha çox əngəlləyir. Bunun da əsas səbəbi bir qayda olaraq, hakimiyyət sahiblərinin həmin dini cərəyanlara şəxsi rəğbətinin olmamasından doğur. Örnək üçün, New York şəhəri bu yaxınlarda dini icmaların öz icraatları üçün yer icarəsini başqa təşkilatlarla müqayisədə rəsmən əngəlləyib. Biz bu cür misalları çox çəkə bilərik və hətta ABŞ-da dini dözümsüzlük, İrqi ayrı-seçkilik, ümumiyyətlə Azərbaycanla müqayisədə tolerantlığın qat-qat aşağı olmasını sübut edən hesabat da hazırlaya bilərik. Özdə onlardan fərqli olaraq, bu işi çox rahatlıqla faktlar əsasında edə bilərik. ABŞ rəsmiləri kimi hansısa anonim mənbələrə əsaslanıb, uydurma bilgilər əsasında qərəzli hesabat hazırlamağa da gərək qalmaz. Və onlara göstərə bilərik ki, Azərbaycan dünyanın nadir ölkələrindəndir ki, burada məscid, sinagog və kilsə eyni məhəllədə, yan-yana və heç bir qarşı durma olmadan fəaliyyət göstərir. Mən şadam ki, əhalisinin 96% müsəlman olan Azərbaycanda müsəlman olmayanların da rahatlığı üçün inkişafı
təqdir etmək imkanım var. İnanıram ki, belə bir yaşayış modeli bütün İslam dünyası üçün örnək ola bilər. Bu problemini Ərəb ölkələri üçün faydalı örneği təşkil etməklə bərabər, Qərb ölkələrində İslam düşmənçiliyinə qarşı mübarizədə də faydalı olar. Və sonda Hindistandakı olaya qayıdıram. 325 il ərzində yan-yana din şəraitdə Allaha dua etmiş Hindistan müsəlman və hindliləri arasında ixtişaşı işğalçı ingilislər təşkil etmişdi. Onlar Babur məscidinin qədimdə Hind Allahı Ramanın doğulduğu yerdə tikildiyini iddia edərək hindliləri təxribata çəkə bilmişdilər. İndi də bu avuç komissiyası Azərbaycanda az qala məzhəb qarşı durmasının olduğunu iddia edir. Nədir? Bəlkə Əfqanistan, İraq, Suriya, Liviya, Misir, Sudan kimi ölkələrdəki məzhəb qarşı durmaları bunlara bəs etmir. Niyə müsəlman qanı axıdılmasından bu qədər həzz alırlar? Düşünməyə dəyər deyilmi? Gecəniz xeyrə qalsın.